İngilizce şoklar size ben 2009. yıl A variantının izahını vereceğim. Üçüncü grubun yani. Başlayalım. Gözlerin sərli hansı ülkenin intibak bilirsiniz ki, intibak medeniyetidir. Medeniyet de daha qəbulda düşmür. Ona göre 76 sualı özleri de yıldız gruplar çıxarak. Keçek diğer sual tapışırıqına. Baxaq. 12. əsr ortasında Şirvan'ın Gürcülərin birləşməsi planı pozuldu. Şirvan'ın Gürcülərin birləşməsini bilirsiniz ki, Şirvanşahlardan söhbət gedir 17. əsrin ortalarında. Bilir, tamamen devrilmək cəhdinin qarşısının saray yanları tərəfindən alınması nəticəsində xeyr, Qıpçaq Yunusuna qarışmaq nəticəsində Səlcuq hücumu nəticəsində gücü çatdırdı. Xeyr, bu zaman hakimiyyətə ikinci Aksistan, birinci Aksistan gəlirdi. Birinci Aksistan da hakimiyyətə tabi Eldəniz gətirirdi və bu o Tamara'nın planını pozur. Ona görə cevap burada A variantı olacak. Geçelim diğer test tapşırığına. Xırjı adacı Batur müqaviləsinin imzalanması 1918'in iyul ayında. İyun. Belə bir test qəbulu təzdən düşübdür. Hökumət kabinetinin təşkil olunması 1918'in hansı ayında bizdən birincini istəyir? Elə iyun ayının, may ayında, may ayında, mı yazıram. Bizim qoyun 1918'in martında. Mart yazacağım, yani Mart. Sendikas bir diktaturası ise 1918'in avqustunda olacak. Artıcı olarak düşsək, birinci tabii ki 3 olacak. Sonra Azərbaycan Xalq Cümhuriyyətinin yaranması olacak. Sonra gelecek, demeli 3, 2, gelecek iyun Batı müqaviləsinin imzalanması. Daha sonra ise gelecek sendikas bir diktaturasının yaranması. 3, 2, 1, 4. Cevap ne oldu? 1-4 Y variantı düzgün cevap nümunəsi. Geçer diğer test tapşırığına. 79. 1940 oktyabrında keçen Azərbaycan Demokrat Firqəsinin birinci qurultayında Visiqi dövlət xeyir. 1945'de Visiqi dövlət ümumiyyətdə harada idi? Uşaqlar Visiqi dövlət xiyabani hərəkatındaydı. 1917-ci ildə tələblərindən biri Visiqi dövlənin devrilməsi idi. Burada baxaq, 1945 oktyabr ayında keçirilən bir dəqiqə bir şeydə baxın. Keçirilən Azərbaycan qəzetinin ana dilində nəşr olması təbii xeyir. Xiyabanın başlanmaq xeyir. Pişəvəri idi. Burada başlanma partiyanın mərkəzi komitəsi seçildi. Bəli, partiyanın mərkəzi komitəsinin seçilməsi burada düzgün cavab olacaq. Hamısı çıxanda onsuz o qalır bir dənə. Keçək 80-ci test tapşırığına uşaqlar. Azərbaycan SSR 1940'ın sonra görürsünüz ki 40-50. yıllar test edilmiştir. 40'ın sonra 50'nin birinci yazısı xarakterdir. Daxil olduğu Zaqafı Sədəsinin dağı edilməsi. Xeyr, partiya rəhbəri test edilmiştir. Xeyr, bu 30-cu 20-30-cu illərdir. Sibir Neftin Bakıya nəqlinin başlaması bu 1983 Bakı Qrov Neft Kəmənli Ermənilərin yerin yaradılmış sənaye mərkəzlərindən Sumqayıtlı Bayramı yox. Ölkə bəli, bəli, 48-53'te köçürülmələr elan edilmişdi və onlar Ermənilər də köçürüldü. Özləri bayramlıyla Sumqayıta. D variantı burada düzgün cevap nümunəsi olacaq. Keçək digər test tapşırığına. İfadələrə aid olduğu İngiltərə səmimi saç. Biz bunları keçmişik. Böyük ABŞ böyük dəyənək Latin Amerikası ilə bağlıdır. Düzdür. 3 dolar diplomasi Yapon ABŞ səhvdir. Açıq qapısı səhvdir. Dediyim kimi biz bunları keçmədiyimiz üçün birini keçmirik. Burada cevap olacaq. D variantı 3-4 səmimi saç. Fransız. Səmimi saziş əslində bilirsiniz nədir? Deyim. Bu Antant birləşirləri İngiltərə Fransa 1793'te həmin müqavilədir. Antant'a gedən yol. Daha əvvəl olmuşdur. Daha əvvəl gəlin görək hansı olubdur. İlham Əliyev ilk də prezident 2003. Şəhidlər Xiyabanında əbədi məşhur abidəsinin ucaldılması. Bu da 98-97. 25 bu A getdi, B getdi. Azərbaycan Respublikası Avropa Şurası 2001. Dünya Azərbaycanın ikinci qrupdayı 2001. İkinci qrupdayı 2006'dır. Bağışlayın uşaqlar. Türksuyun yardımcısı 93'lü cevap burada olacak. Y variantı.
Fransa 1792. Hə, bunu biz keçmirik. Respublika qurulması olacaq. Respublika elan olunması. Fransa Respublika olunmasını keçmirik. Fransa 1792-ci ildə birinci Respublika yaradılmışdı. Almanya isə monarxiya 1918-ci imperiya axı monarxiya ilə devrildi və nə yaradıldı? Respublika. Eneolit dövrünə aiddir. Toxa keçinin yaranması, neolit ilk dəfə məkanələrin bəzi əşyaların hazırlanması, iki düzdür. Boyalı qablar xeyir, qəbilə icmasının xeyir, oxu zaman xeyir. Deməli, bir, ikini götürdülər 100%. Bugünkü eneolit dövrünün toxa keçinin dövrüdür. Amma da indi biz bunu neolitdə keçirik. Kirmanşah sülh müqaviləsinə aiddir. Kirmanşah sülh müqaviləsi Osmanlı ilə Səfəvi arasında imzalanmışdı. Amma Təhmasib bunu nazirin razılığı olmadan imzalanırdı. Son 10 ildə işğal etdiyi torpaqların Səfəvilərə qaytarılması bu Bağdatda da amma Osmanlı Sultanı təsdiq edəməmişdi. C variantı keçdi. Kür çayı Osmanlılara xeyir. Araz çayı idi sərhəd olan. Xəzəryan bölgələri burada yoxdur. İrəvan Gəncə bəli. Azərbaycanın şimalında olan hissələr, cənubundakılar yəni Təbriz, Kirmanşah, Həmədan keçir. Səbəbləri amma İrəvan, Gəncə, Şirvan bölgələri Osmanlının tərkibində qalmışdı. Digər test tapşırığını keçək uşaqlar. Xəzəri Xalq Qanunun 8-ci Osmanlı üçün səciyyəvi də İdazimin qəbul olunması 790-cı ildədir. Konstitusiya əsasına üstə ən yüksək hüquqa bunu keçmirik ki, bu da cavab, bu nə idi? B variantı oldu. Keçək digər test tapşırığına. Atabəy Şəmsəddin Eldəniz və Şeyx İbrahimin Dərbənin hakim dövrünə İbrahim Dərbənin hakimi ki, oxşar cəhəl. Bütün Azərbaycan torpağı uzun müddətli varlıq. Uzun müddətdə eləməyib Şeyx İbrahim. Yeni sülalənin səsini qoyması. Bəli, cavab budur. Biri Şəmsəyə, sonra Şəmsəddin sülaləsi Atabəy. Digər isə Şeyx İbrahim Dərbəndilər sülaləsinin Təbrizin paytaxt şəhəri seçilməsi yoxsa açıq qoşma cümlələrin dəf edilməsi. Xeyr. Böyle sərdlərindən keçən İran körfəzinə qədər bu da deyil. Cavab yeni sülalənin əsasının qoyulması olacaq. Digər test tapşırığına keçək. Seçim 9'a ulduz qoyularsa deməli düşünmək yenidə baxaq. Ulduz qoyular ya səhv var ya da düşmür. Belə bir şey olur çox vaxt. Baxaq uşaqlar. Albaniya Güney Müttəfiq Sasan qoşunları məğlub oldular. Burada cavab da məğlub oldularsa, Sasan Müttəfiq ilərsə təbii ki, digər tərəfdən söhbət gedir. Hətta Uti şəkəsin kodu da itirmişlər. Bu da belə keçək digər Xurşat adacılığı müəyyən edilir. Roma şəhərinin əsasını qoyması 753. Təbii ki, eradan əvvəl 753 qeyd edək. Yadınızda qalsın. Afinada Periklon hakimiyyətə gəlməsi 443 eradan əvvəl. Bu tək yazmalıyım. Çünki bəzən uşaqlar deyirlər ki, mənim axı bizim eradır. Əmək imperiyasının yaranması 550 eradan əvvəl. 550. Aha, plebeyin Roman tam hüquqlu vətəndaşı olması. Bu da 265. Niyə görə 265 yazdıram? Çünki müharibə bitdikdən sonra onlara vətəndaşlıq verdi. Amma Solon islahatlarına görə isə 6-cı əsrdə bu Yunanıstanda olmuşdu. Baxaq, ardıcıllığı düzək uşaqlar. Ardıcıllığı düzsək belə olacaq. Deməli, 443, 2, sonra 2, yox, birinci eradan 1, 3, 2, 4, 1, 3, 2, 4. Cavab elə A variantı olacaq 90'da. Bir de digər test tapşırığına. Azərbaycan 1919-cu il, Fransa isə 1900 yenə eyni fikirdə sualı 58-ci ildə bütün müstəmləklərdən məhrum olması, monarxiyanın yani devrilməsi yox, 1918-də devrilmişdi. Deyil, bu sualda takıldım. Aha, federal quruluşun tətbiq olunması, bütün müsəlmə məhrum olması, prezident hesabı adının idarə üsulunun yaradılması. 91-də cavab S olacaq. Bəli, bunun yaradılması C variantı. Keçək digər ABŞ prezidenti Kılıcın hakimiyyət dövrünü seçək. Birincisi ABŞ prezidenti Calvin Kılıc ne edibdi? Dövlətin iqtisadiyyata müdaxilətinin qarşısını alıbdı. Bu yol bazar iqtisadiyyatı prinsiplərinə keçmişdi. Bununla onun dövrü Prosperity dövrü oldu. 22-29-cu illər. İngil gətən malacılıq xeyir. Sənayin qaydaya salmaq üçün milli bərpa şeyə aiddir. Frankl Rusya sənaye iqtisadi yüksəliyi. Sosial təminat haqqında qanun xeyir. Konsiliya qəbul olması xeyir. Burada cavab olacaq 92-də. A variantı sənaye iqtisadi yüksəliyi.
Bəli, onun dövründə iqtisadi yüksəliş baş verdi. Gecə digər test tapşırığını uşaqlar 93-cü test tapşırığı. Yazısı müqavisəsinizi Kırım'ın Rusiya qatılması təsdiq edən dövlət təbii ki Osmanlı. Osmanlı yerləşirdi İstanbul'da. Mərkəz ona görə ikini götürür. Cavab D variantı. Gecə digər test tapşırığına. Digər test tapşırığımız 94. 16-cı əsrin ortada Azərbaycan, 19-cu ikinci yarısı İtalya tarixinə aid oxşar cəhət. 16-cı əsrin ortalarında əslində burada ölkənin vahid dövlət halında birləşdirilməsi 94-cü testdə olacaq. Niyə görə İtaliyada vahid dövlət halında 1970-dən sonra 70-ci illərdə birləşdirilmişdir. Azərbaycan da 16-cı Səfəvilər dövlətinin tərkibində olan tam vahid halda birləşib 500 1551'de şəklinin de tabe edilmesiyle cevap burada olacak. D variantı. Devletten uygun gelen hadiseleri müvafiq olarak qeyd edin. Her il bir dana Atropatena olup geçen evvelki kabulada indi de var. Daha doğrusu her il bir dana Atropatena ve Albanya'dan bir şey düşür. Baxaq, paytaxtı Qəbələ şehir olması bundan da basit olabilməzdi. Magnezi döyüşünün sonra müstəqil bərpa olundu 2 bura. Müstəqil media devletine koymuştu. 3 de bura. Heç qeyd etmeye ihtiyaç yok idi bunu. Keçək digər sual tapşırığına. Azərbaycan yerli bəyinin bəyin əyalət şurası təşkil olunurdu. Bu əyalət şurası Qubaxan Rus qoşu tərəfindən işğal edildikdən sonra Qubaxan müstəqil xarici siyasət etdi. Dövdə cavab oldu ki, burada Quba Rus qoşunları tərəfindən işğal olunduqdan sonra əyalət şurası yaradılmışdı. C variantı oldu, düzgün cavab. Keçək digər test tapşırığına. Aha, mənim qələmim 97. 19-cu əsrin ikinci cənubi Azərbaycan xalisi adlanırdı. Xalisə qoşqa evəsindən istifadə vəzin kəndini aldıqdan sonra xeyr. Kəndi sümkətində olan torpaq, dövlətin mülkiyyətində olan torpaq, bəli 97'de olacaq D variantı. Bunun da satışına icazə verildi 1886-cı ildə. Azərbaycanda isə 1880 Şimali Azərbaycanda isə 1886-cı ildə uşaqlar mərkəzləşdirilmiş telefon stansiyasıdır. Misi bəyannaməsinin şərtlərindən biri müstəqil verilməsi. Hə, bunu da keçmirik. Yenə də deyim ki, bunu da cavab Koreya müstəqillik verilməsidir. Amma yenə də yadınızda saxlayın. Tez tutan Osmanlı dövrünün fərqli olaraq. Teymurilərə müharibə etmişdir. Xeyir, hər ikisi də var. Monqol yürüşlərinə məruz qalmışdı. Bəli, Monqol yürüşlərinə Dehli məruz qalıbdır ki, 13-cü əsrdə yaranmışdır. Hər ikisi 13'de yaranıbdır. 1206 zəmindarlıq adına şərti torpaq mülkiyyət forması. Bəli, olubdur. Bunlarda da 2-4 olacaq. Çünki zəmindarlıq olubdur. Osmanlı, Dehli'de Osmanlı'da olmuyordu. Dehli'nin fərqli cəhətini istəyir bizdən. B variantı düzgün cavab olacaq. Dövlətlərin uyğun gəldiyi müvafiq olaraq düzgün. Duz yürüşü Hindistandadır, İngiltərəyə qarşıdır. O Çin şirkəti İngiltərəndir. Tiryak müharibəsi Çinində. Cavab oldu. Bunda bildiniz də. Deməyə ihtiyac var mı? Deməli, 1-ə 3, 2-yə 1, 1-ə 3, 2-yə 1. Bəli, üye variantı. Bu qədər.